izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle leçonun hazırlanması kaydasını bölüşmek istedim. Bunun için vaxt geçmesin diye ben evvelceden 3 kilo pomidor götürdüm. Pomidoru isti suda ıslattım. Kabuğunu soyup ve et çeke maşından geçirdim. Bakın bu şekilde pomidor sosu alındı. İndi isə 1 kilo kök götürürük. Görürsünüz, yüz təmizlədikdən sonra qabığını soyuruq. Kökü, baxın, bu şəkildə hissələrə ayırırıq. Nazi-nazi doğruyuruq. Pomidor sosunun üzerine əvəzlərdən kök geçmişdiyi üçün ilk əvvəl kökü əlavə edirik, doğradığımız kökləri və 20 dəqiqə ərzində qaynamağa qoyuruq. İndi isə yaşıl və qırmızı biberimizi doğruyuruq. Sonda acı biberden de istifadə edirəm ve bunları da xırda xırda doğruyorum. Zövqə görədir, kim istəsə istifadə etməyə də bilər. Kökümüz bir qədər yumuşaldı ve biz kırmızı ve yaşıl biber karışığını əlavə edirik. Xörək qaşığı duz, yarım stəkan şəkər tozu, yarım stəkan üzüm sirkəsi və zövqə görə acı biber əlavə edib yenidən 20 dəqiqə qaynamağa qoyuruq. İndi isə soğanı xırda-xırda hissələrə böləcəyik. Baxın bu şəkildə. Soğanları tavaya yerleştiririk. Üzerine yarım stekan bitki yağı əlavə edib qovururuq. Çox qızartmırıq. Bir qədər rengi dəyişdi, kifayət edir. 20 dəqiqədə keçdi. Baxın, bütün tərəvəzlər qaynadı. Əvvəldə göstərmişdim ki, tavada soğan qovurmuşduq. Əlavə edirik. Sudasa bir 5-10 dəqiqə yenidən bir qədər qaynadırıq və leçomuz hazırdır. Bir büyük kazanda, baxın, kaynar su koyuruq ve aşırıcan üstünde bankaları koyuruq. Baxın, bu şekilde sterilize edirik. Əzizləyicilərimiz, bankaları doldurduqdan sonra ben bir dəfnə yarpağı da əlavə elədim. Kaynamağa koyuruq. Yarım saat sonra bağlayacağız. Əzizləyicilərimiz artık bankalara yığıb bağladıq. Kışa tədarikimizi gördük. Siz de hazırlayın, afiyetle yiyin. Benim hazırladığım reseptle 8 ədəd 700 gramlıq banka hazır oldu. Yani bu reseptle bu kadar. Nuş olsun, kanalıma abone olmayı unutmayın.